Hal-hazırda Qəhrəmanlar diyarı Biləsuvarımızın idmançıları və bu günləri Fuad hərbi xidmətə yola düşməmişdən öncə özünə borc bilir. 1-ci Qarabağ, 2-ci Qarabağ şəhidlərini ziyarət edir. Ruhu qarşısında baş ərir. Torpaqların 80%-ni qoruyub saxlayan igidlər, sinələrin qarşıya verən, təki vətən sağ olsun deyən şəhidimiz Vidadi Aboğlu. Ruhu qarşısında baş əyirik. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allah ruhun şad eləsin. Vətən uğrunda canından keçən şəhidimiz Kemaləddin Əlioğlu Ağayev ruhu qarşısında baş əyirik. Allah cəm şəhidlərimizi rəhmət eləsin. Allahümme salli ala Muhammed ve ali Muhammed. Şəhidimiz Rahil Təzəxanoğlu Əzizov ruhu qarşısında baş əyirik. Allah cəm şəhidlərimizi rəhmət eləsin. Fuad ana. Allahümme salli ala Muhammed ve ali. Bəli, bugün sərbəst güləş İqbal Aslanlı hər zaman yaşadığı dövrdə öz güləşinlə, öz yarışlarında hər zaman bayrağımızı dalgalandıran idmançımız olub. Bugün bax sizlər də İqbal Aslanlı'nın yolun gedirsiniz həqiqətən. Güclü güləşçisi olub ancaq bugün də onun arzusu arenalarda bayrağımızı dalgalandırıb çempion olmaq, ancaq bayrağımızı əbədi dalgalandırdı canından keçərək. Təki vətən sağ olsun dedi. Həm şəhidlərimizi rəhmət eləsin, qazilərimizə şəfa, veteranlarımıza can sağlığı versin. Əlbəttə torpaqlar üzərində gəziriksə, torpaq altında yatan İqbal Aslanlı və onun simasında cəm şəhidlərə borcluyuq. Dəyərli Biləsuvarın idmançıları, sizləri salamlayıram. Allah sizləri var eləsin deyirəm. Siz həqiqətən də bax bizim gələcəyimizsiniz. Bax bu günləri rahat, sərbəst, azad gəzirik. Kimlərə borcluyuq? Qanı ilə tarix yazdılar. Təki vətən sağ olsun dedilər. Nəinki bu gün zaman keçsə də biz şəhidlərimizi, qazilərimizi, veteranlarımızı unutmamalıyıq. Haqların itirməməliyik. Haqları boynumuzdadır. Belə milyonumuz, milyardımız olsa da, hansı bir vəzifənin sahibi olsa da qudurmamalıyıq. Çünki niyə? Bizlər üçün canlarından keçən İqbal Aslanlı və onun simasında cəm şəhidlərimiz oldu. Əlbəttə bugün bizim Fuad qardaşımız hərbi xidmətə gedəcək inşallah. Vətəni qoruyacaq. Əldə silah çürəkli bayraq altda şərəfsiz ermənilərlə üz-üzə duraraq təki vətən sağ olsun deyib bizim yağı düşməndən qoruyacaq. Biz də rahat, sərbəst, azad ailə uşaqlarımızın yanında rahat, sərbəst olacaq. Ona görə ilk öncə Fuada sualım, belə bir sualım var ki, ay Fuad, sən bu günləri şəhidləri ziyarət edərək hansı hissləri keçirdib və əldə silah üçrəkli bayraq altda vətənimizi necə qoruyacaq haqqında burada söz verəcəksən. Buyur. Bu günlər mənim üçün ki, borcumdur, şəhidlərimizi ziyarət edeyim və onların hər birinin məzarının üstündə dəyim və onların ailələrinin hər birisinə səbir diləyirəm, şəhid ailələrinin hər bir kəsinə, qazilərimizə şəfa diləyirəm. Mənim üçün böyük bir şərəfdir bu. Bu günləri sənin üstünə bir məsuliyyət gələn aydan əldə silah üçrəkli bayraq altda vətən qoruyacaqsan. Vətəni qoruyarkən Biləsuvar sakinlərlə və Biləsuvar Qəhrəmanlar diyarıdır. Hansı və necə qoruyacağın haqqında bax dostların, idmançı dostların yanında söz verməlisən. Buyur. Sözün açıq odur ki, Biləsuvarlılar hər zaman sinəsini qarşıya verərək təki vətən sağ olsun mübarizlər diyarıdır. Mən bu gün yenə də deyirəm, hamımıza bax bir-bir uzun ömür, can sağlığı arzu edirəm. Sizlər də inşallah hərbi xidmətə gedəcəksiniz. Sizlər də sağ gedib salamat gələsiniz və vətəninizi sevəsiniz. Bax Allah şəhidlərimizi rəhmət eləsin deyirəm. Biz ağamızın balasına bir salavat çövürsün inşallah. Ruhun şadlığına ötürü onları məsum gül zamanına salavat deyir. Allahümme salli. Allah cəm şəhidlərimizi rəhmət eləsin. Allah şəhidlərimizi, şəhidlərimizin ruhu qarşısında, şəhidlərin anaların qarşılarında qazilərimizə Qarabağ. Mənim səsim sizdən möhkəm çıxdı. Allah sizi var eləsin, Allah qorusun. Allah şəhidlərimizdən ruhunu şad eləsin. Dediyim kimi hal-hazırda Qəhrəmanlar diyarı Biləsuvarın gəncləri və güləşçiləri ilk öncə özlərinə borc bildi. Birinci, ikinci Qarabağ şəhidlərini ziyarət etdi. Gələn ayaqları var olsun deyirəm. Hər zaman Biləsuvar adət ənənə edib ki, qəhrəmanların hər bir xeyir işdə ziyarət etmək. Allah cəmi şəhidlərimizi rəhmət, qazilərimizə şəfa, veteranlarımıza can sağlığı.